Burada Lənkəran ərazisi daha da gözəl görsənir, yəni dağın tam hündürlüyündən. Bax, oradan bayrağımız görsənir, düz şəhərin mərkəzidir. Lap o biri tərəfdə isə bilmirəm, yaxşı aydın görünür ya yox. Xəzər dənizidir, dediyim kimi Lənkəran Talış dağlarının ətəyində, Xəzər dənizinin isə sahilində yerləşir. Buyurun, sizləri də dəvət edərdim. Yerdən təbii su çıxır, müalicəvi əhəmiyyətə malikdir. Çoxları burada müalicə olunur, mədə, bağırsaq, demək, xəstəliklərinə qarşı, öz kisəsinə qarşı kükürtlü sudur, deyilənlərə görə yaxşı sudur, müalicəvi əhəmiyyəti var. Çoxlu qonaqlar olur burada, hətta ki, müalicəvi həkim məsləhəti ilə gələnlər də olur. Çox gözəl yerdir, havası təmizdir, düzdür, dağın ətəyidir, gözəldir, sizləri də dəvət. Hər yerin öz məhsulu olduğu üçün dağlardan, meşələrdən belə bir ballar yığılır, satılır. Təbiidir, gözəldir, dağlıdır. İbadinin ən gözəl təbii sərvətlərindən biri də İbadidir. Demək, dəmir ağaclarıdır. Hər tərəfə baxırsan, belə bir dəmir ağacları əkilib. O da xüsusi bir sərinlik. Dəmir tutanır, niyə içməsin ağaq? Qalmaq qətiyyən olmaz. Söz ki, yox ki, birinci dəfə də 10 dəqiqə də qalmaq olmaz. Yəni, hər dəfə 5 dəqiqə qaldıqdan sonra, 2 gündən sonra 10-15 dəqiqə tam qalmaq olar. Demək, neçə il bundan əvvəl tikilən belə bir evlərdir. Yəni, yerdən təbii sular çıxır, çox qaynar sudur. Qap yaxından göstərmək istəyirəm. 10-15 dəqiqə dediyim kimi, onun artıq qalmaq olmaz, sözsüz ki, su təmizlənir. Dediyim kimi, çox malicəvi əhəmiyyətə malikdir. Su elə istəyir ki, adam heç ayağını da salıb saxlaya bilmir. Sözsüz ki, girdikdən sonra suya tam öyrəşirsən, elə deyim ki, çaynik çox qaynayıb, ayağını həmin suya salırsan. Elmi Tədqiqat İnstitutu tərəfindən isti su tam təsdiq olunub, yəni müalicəvi əhəmiyyətinin bəyan qeyd etdiyim kimi olduğunu təsdiq ediblər. Suyun dediklərinə görə suyun tərkibində maqneziyum, sonra natriyum, kalsiyum glukonat, kalsiyum karbonat, yəni müəyyən tərkibli maddələr vardır. Yəni insan orqanizmi üçün çox-çox xeyirli. Həkim məsləhəti ilə gələnlər də çoxdur burada.